vaxtınız xeyir. Daha bir problemlərdən uzaq qalmağa çalışdığımız gündə xoş gördük. Problemlərdən uzaqlaşmağın yollarından biri də elə problemə, yəni verilişimizə yaxın olmaqdır. Bizim ünvanımız isə bəllidir. Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana sizi narahat edən işıqlandırılmasını istədiyiniz problemləri məktub vasitəsilə göndərə bilərsiniz. Yazdığınız məktubda ad, soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz mütləq şəkildə göstərilməlidir. Əlaqə nömrəsinə gəlincə bizim qaynar xəttimiz də xidmətinizdədir. 055 510 0202 nömrəsinə də WhatsApp vasitəsilə problemlərinizi ünvanlaya bilərsiniz. Probleminiz mətn, səs və ya video görüntü formasında ola bilər. Hər bir müraciətə diqqətlə yanaşacağımıza əmin ola bilərsiniz. Beləliklə, başlayırıq. Əvvəlcə bugün işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Şəhid ailəsinə ayrılmış torpaq payını kim mənimsəyib? 82 yaşlı Nərgiz nənənin pensiya problemi. Qubada ziyanvericilərə qarşı istifadə edilən dərmanlar niyə effektiv deyil? Biləsuvar rayonu Nərimankənd sakini Asəf Məmmədovun şikayəti əsasında mübahisəli pay torpağı problemini işıqlandırmışıq. Araşdırmamız zamanı bizim özümüzü də çətinə salan məqamlar ortaya çıxdı. Belə anlaşıldı ki, tərəflərdən birinin hüququnun bərpa edilməsi digərinin hüququnu poza bilər. Amma ortaq məxrəc var, bunu kənd bələdiyyəsinin sədri də deyir. Ən yaxşısı sujeti izləyək. Birinci Qarabağ müharibəsi şəhidi Fariz Məmmədovun qardaşıdır. Tamaşaçımız şəhid qardaşına görə ailələrinə verilmiş torpaq sahəsinin mənimsənildiyini bildirir. Belə ki, 1997-ci ildəki torpaq islahatları zamanı ailəyə verilən torpaq sahəsinin göstəriciləri 2001-ci il islahatlarından sonra dəyişdirilib. Onlar isə yalnız 13 il sonra özlərinə məxsus 61 sot torpağın əskiliyini başa düşüblər. Daşınmaz əmlakın Kadastr Ünvan Rejestri xidmətinin tabeliyində Cəllabat layihə MMC işçiləri tərəfindən, layihə tədqiqat MMC-nin işçiləri tərəfindən yerdə ölçmə işləri aparılıb və bizim torpağımızın 31 metrə qonşunun yerinə girməyini göstərib. Yerimizi orada mərz nişanlarımızı göstərib. Və bundan sonra qonşu narazılıq edib, qonşunun narazılığı əsasında biz yenidən Cəllabat regional mərkəzə müraciət eləmişik. Yenidən gəlib bütün qonşuların mərz nişanlarını göstərib gediblər. Ölçü işlərin mərz nişanlarının təmin edib gediblər. Şəhid ailəsinə əvvəlcə həmin 61 sot torpağın kollektor ərazisinə düşdüyü bildirilib. Lakin sonradan bunun belə olmadığı, torpağın qonşu mülkiyyətçilər arasında bölündüyü ortaya çıxıb. Bundan sonra rayon icra hakimiyyətinə müraciətimiz olub. Müraciətimizdən sonra rayon icra hakimiyyəti bizə rəsmi məktubla cavab ünvanlayıb, müraciətimizə cavab olaraq bildirib ki, sizin pay torpağınız heç də o vaxtı bizə göstərirlər ki, sizin torpağınız şor kollektor drenaj sisteminə düşür. Və icra hakimiyyətindən aldığımız cavaba görə bizim torpağımız 58-59 saylı mülkiyyətçilər tərəfindən zəbt olunduğu bildirilib. Və bildirilib ki, sizin torpağınız zəbt olunub. 58-59 saylı mülkiyyətçilər tərəfindən mülkiyyətçilər öz aralarında gizlədib. 2014-dən indiyə qədər biz müxtəlif ünvanlara müraciət eləmişik, baxılmayıb, cavabsız qalıb və bizə torpağın drenaj kollektor sisteminə düşdüyünü göstəriblər və 2020-ci ildə məlum olub ki, bizim torpaq kollektor drenaj sisteminə düşməmiş. Qeyd etdiyim kimi, icra hakimiyyətinin məktubuna əsasən torpaq 58-59 saylı mülkiyyətçilər arasında gizlədir. Məmmədov Bəhruz İslamoğlu atasının mülkiyyətində olan torpaqdır. Bəli, o girib yerimizi. Ötən il biz orada alıb veriblər bizə. Biz orada pambıq əkini aparmışıq və pambıq əkindən sonra şum işləri aparıb, növbəti yaz əkindən aparmaq üçün yeri şumlamışıq və bizdən sonra o gedib mala işləri aparıb orada yonca əkib. Asəf müəllimin adını çəkdiyi Bəhruz Məmmədovla əlaqə saxladıq. Bəhruz müəllim bildirdi ki, heç kimin torpağını mənimsəməyib və bunu sübut edəcək sənədləri də var. Vaxtı ilə bölgünün düz aparılmaması elə onun özünün də hüquqlarını pozub. Daha sonra Biləsuvar rayonu Nərimankənd bələdiyyəsinin sədri Baxşəli Mehdiyevə müraciət etdik. Baxşəli müəllim bildirdi ki, bu problem onun üçün də ağrılı məsələdir. 2001-ci ildə islahat gedəndə həmin torpaq sahələri bunlara verilib. Və bunlar da yaşlı olduğuna görə, uşaqlar evdə olmadığına görə, üstündən 16 il keçəndən sonra bunlar biliblər ki, ev yiyələri biliblər ki, artıq bizim torpağının 61 sotası çatmır. Və bir bələdiyyə olaraq mənə müraciət edirlər. Mən özüm də ərazidə oldum və eyni zamanda əmlak məsələ dövlət komitəsindən mütəxəssislər çağırdıq, dəvət elədik.
defelerle geldiler bura. Çok orada ölçü işleri yapardılar. Orada da ölçü işleri yapmaya bak, biz görüşü hakikaten bunların haklı şikayeti var. Şehit ailesinin. Lakin artık islahat bitip yeniden torpaq bunlara tezeden islahat olmadı ona göre. Bunlara əlavə torpaq ve başka yerden təklif olunsa da senet vermek geri mümkündür. Layihə təhqiqat mərkəzi geldiler bura tədqiqatçı yapardılar. Gördüler bu yeri sürüşdürməklə aşağı tərəflərə başka mülkəndə sürüşdürüb bu torpaqda həmin o şəhidin 4 hektar 35 sotasını təmin edə bilərlər. Lakin bunlar sürüşmə əsasında bu qonşu mülkiyyətçilərin də əlində dövlət axtı var hamısının. Özünün koordinatları dövlət axtı var, oturublar orada. Biraz onları sürüşdürmək çətindir. Eyni zamanda bu çətinlik tək bunların bu Məmmədov Fərhad Qurban oğluna verilən, bu şəhidin ailəsinə verilən torpaqda tək deyil. Ümumiyyətlə nə biləsi var da və başqa rayonlarda da kətlər də belə islahat vaxtı tələm-tələsik islahat getdiyindən orada çoxlu belə problemlər var. Və ona görə də o bütün bu məsələlər bildiyimizə görə və respublika səviyyəsində möhtərəm prezidentin ona görə bundan bağlı 2016-cı il 7 mart tarixli 818 fərmanı əsasında torpaq sahələrinin dəqiq uçotun aparılması barədə fərmanı var. Həmin fərmanın əsasında indi hal-hazırda bugünkü gündə həmin elektron karta bu dəqiqə işlənilib, Əmlak Komitəsi tərəfindən işlənilib, bunlar dəqiqləşdirib, indi bugünkü gündə hal-hazırda onların JN əllərində 449 nömrəli dövlət axtı var ki, mülkiyyət hüququn tanıdan sənədlər, 4 hektar 35 sotasın. Həmin sahə, indi həmin əraziyə yerləşdiriblər elektron online sistemində. Kənd üzrə bütün ərazisi təsdiq olunmalıdır ki, bu öz həllini tapsın. Onlara demişik ki, bələdiyyənin ehtiyat fondundan o adamlara, ki o hansı ki bunlar sürüşəndən sonra onlara çatmayacaq, əllərində dövlət axtı var. Onları razılığa aparıb, yaxın ərazə bələdiyyənin ehtiyat fondundan o adamlara verməliyik ki, şəhid ailəsinin torpağı təki yerində olsun. Bələdiyyə sədri onu da əlavə etdi ki, Bəhruz Məmmədov da Asəf Məmmədovu bu məsələyə görə məhkəməyə verib. Beləliklə, ümid qalır elektron xəritənin tamamilə hazır olacağı vaxta və məhkəmənin ədalətli qərarına. Ümid edirik ki, bir tərəfin hüququnun bərpası digər tərəfin hüquqlarına zərbə olmayacaq. Ümid edək ki, qonşu mülkiyyətçilər arasında tezliklə kompromis əldə olunacaq. Sabunçu rayonu Zabrat qəsəbəsində yaşayan Nərgiz nənənin problemləri var. Əməkdaşımız İlkin Abbas birinci qrup əlil olan 82 yaşlı nənənin qonağı olub, problemlərini dinləyib. Beləliklə, Nərgiz nənəyə xoş xəbərimiz var. Balam öldü, mən qaldım. Bu həyat mənə lazım deyil. Mən qəbul eləmişim ki, övladlarım sağ olsun. Mən elə belə də nə yaşayaram, yaşayaram. Nərgiz Paşayevanın 82 yaşı var. 30 ildir ki, yataq xəstəsidir. Sabunçu rayonu Zabrat qəsəbə sakini olan Nərgiz nənənin bu müqəddəs bayram ərəfəsində ən böyük narahatlığı əlillik pensiyası qayğısıdır. Pulsuzluq, ağır zob xəstəliyi və dörd divar arasından çıxmamağı 82 yaşlı Nərgiz nənəyə ağır günlər yaşadır. Hazırda nənə qızının və gəlininin himayəsində yaşayır. Nənənin problemlərini isə qızı İradə Ağalarovanın dilindən eşidək. Bu adam qaşqınçılıqdan xəstədir. Valla kasıblıq olub, imkansızlıq olub. Xəstəxanaya getmişik, əvvəllər getmişik, çox getmişik. Sonra aparıb müalicəsini davam eləyə bilməmişik. Çölə çıxa bilmir, bayraya çıxa bilmir, həyəti hardadır bilmir. 30 ildir dustaqdır qardaş bu. Pəncəriyə də çıxıb hava ala bilmir. Bax bu dörd divar arasında. Nərgiz nənə 2019-cu ildən bəri onun qayğısını çəkən gəlini üçün ayrılmış məvacibi ala bilmir. Birinci qrup əlil olan Nərgiz nənə 30 ildir ağır vəziyyətdə yaşayır. O deyir ki, xəstəxanaya getməyə belə imkanı yoxdur. Nəinki xəstəxanaya getmək. İllər öncə vəfat etmiş qızının dəfnində belə iştirak edə bilməyib. Onların heç birini almayıb. Buna baxan gəlini var. Verir də bunu dövlətimiz verir. O pulların heç birini almır. Gündə bir dəfə gəlib anama dəyib gedirəm. Əziyyətin gəlini çəkir. Gəlini də elə bil ki, bütün günü bunun qulluğundadır. Qəbul eləmişdi yenə bu həyatı. Sonra cavan balası öldü. Ondan sonra vapşiş babı karavatdan durub orada da otura bilmir. Hə, yasına gidənmədi, məzarını ziyarət eləyə bilmir. Hamısı dərddir də bala bunların. Bəs belə olan şəraitdə, imkansız, çarəsiz vəziyyətdə olan 82 yaşlı nənə nə etməlidir? Bax, elə bu suala cavab tapmaq üçün müraciət etdik Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinə. Yəni Dost Mərkəzinə. Agentliyin İctimaiyyətlə Əlaqələr Departamentinin direktoru Şahin Əliyev nənənin probleminin qısa zamanda həll ediləcəyini bildirdi.
Vətəndaş Paşayeva Nərgiz Surxay qızı birinci dərəcə əlilliyi olan şəxslərə prezident təqaüdünün təyin edilməsi üçün dost mərkəzinə ərizə ilə müraciət edib. Vətəndaşın müraciətinə baxılması zamanı əlillik məlumatlarının dəqiqləşdirilməsi zərurəti yaranıb. Belə ki, vətəndaşın təqdim etdiyi əlillik dərəcəsini təsdiq edən sənəd arayış üzərində düzəlişlər olunduğu müəyyən edilib. Düzəlişlərin doğruluğunun dəqiqləşdirilməsi zərurəti yaranıb. Bu məqsədlə araşdırma aparılıb və araşdırma artıq başa çatıb, məlumatların doğruluğu öz təsdiqini tapıb. Vətəndaşa tezliklə birinci dərəcə əlilliyi olan şəxs kimi prezident təqaüdü təyin ediləcək. Beləliklə, Dost Agentliyi əməkdaşları məsələyə operativ şəkildə yanaşdılar. Belə ki, bir saylı Bakı Dost Mərkəzinin əməkdaşları şikayətçinin evində olublar. Lazımi məlumatlar alınıb və tezliklə bu problemin həll olunacağı Nərgiz nənəyə bildirilib. 3-4 gün, yəni ən gecə oldu bir həftəyə, inşallah biz bunu həll edəcəyik. Nə biz istəməliyik ki, vətəndaşımıza əziyyət verək. Məsələni diqqətdə saxlayacağıq. Qubalı fermerlərində problemi var. Onlar ziyanvericilərə qarşı istifadə edilən dərmanların effektivsizliyindən şikayət edirlər. Bundan başqa dərman vasitələrini satan şəxslərin məlumatsızlığı, peşə biliklərinin olmaması da əsil problemdir. Bölgə müxbirimiz Rauf Əhmədov mövzunu işıqlandırıb. Atırıq dərmanı, gedib səhəri yox, bir suyum qayıtırıq, ya səhərsi gəlib görürük, tamam başqa bir xəstəlik yarandı. Qubalı təsərrüfat sahibi xəstəlik və zərərvericilərə qarşı istifadə etdiyi dərman preparatlarının lazımi effekti verməməsindən şikayətlənir. Bu məsələdə kimyəvi preparatların keyfiyyətsizliyi ilə yanaşı onu satan şəxslərin aqrar sahə üzrə mütəxəssis olmaması da böyük rol oynayır. Mövcud qaydalara əsasən, dərman satış mərkəzlərində ya sahibkarın özü, ya da satıcılardan biri aqrar sahənin mütəxəssisi olmalıdır. Lakin şimal bölgəsində 50-dən artıq dərman satış mərkəzi fəaliyyət göstərir ki, onların yalnız bir və ya ikisində aqrar sahənin mütəxəssisinə rast gəlmək mümkündür. Bu cür vəziyyət isə əlbəttə ki, ən çox fermerlərə ziyan vurur. Ümumiyyətlə, kimyəvi tərkibləri hətta oxuya bilməyən bir adam gəlir dərman satışına məşğuldur. Onlar dərmanları satanda biz təsərrüfat rəhbərləri ya bağımızı yandırırıq, birinci, ya bağımız yanır, ya da ki, vaxtın tuta bilmirik göy yemiş. Biz təsərrüfatçı olaraq bağımızın, ağaclarımızın vaxtın tuta bilmirik dərmanlamada. Atırlar bizim üstümüzə, dərman satanlar. Çünki özləri naşıdır. Onlar naşı olmasa, gələr mənimlə birlikdə bağıma baxar, dərman satar. Dərman satan həyətindən artar çoxdur. Ancaq gidib baxırsan, görürsən ki, o satış dükanında mütəxəssis yoxdur. Səni yəni başa salan, yəni hansısa bu dərmanın əks keyfiyyəti, nə vaxt atılmağı barəsində düzgün məlumat vermirlər. O da bizə işimizi böyük bəzi vaxtlarda görürsən ki, mənfi təsir edir. Yəni bizim işimizə, yəni məhsulumuza yəni ziyan göstərir, təsir göstərir. Mütəxəssislər isə bildirir ki, dərman satış mağazalarında aqrar sahə üzrə aqronomların olması vacib məsələlərdəndir. Əks təqdirdə səhv aparılan müalicə işi məhsuldarlığa ciddi ziyan vurur. Quba Regional Elm və İnnovasiya Mərkəzinin direktor müavini Mədəd Qurbanov hesab edir ki, problemin həlli üçün dərman satışı həyata keçirən şəxslər kurslara cəlb olunmalıdır. Bugünkü gündə o satıcıların hər hansı birisinin o məlumatları çox azdır. Yəni, məlumatları sıfır dərəcəsindədir. Buna görə yaxşı olar ki, bunlar xüsusi kurs keçəndən sonra bu işlə məşğul olsunlar. Əks halda, məsələn, bizdə o ətraf bütün pestisidlərin çirklənməsi, fermerlərin bağlarının məhv olması, məhsuldarlığı təsir göstərməsi, eyni zamanda o keyfiyyətsiz və yaxud da ki, təyinatı üzrə olmayan dərmanların o bağ sahələrində, tərəfə sahələrində tətbiq edilməsi mövcuddur ki, halları tətbiq edilməsi halları baş verir ki, bunun nəticəsində də ətraf bütün çirklənməsi, eyni zamanda fermerin artıq ziyana düşməsi və yaxud da ki, iqtisadi o sahəsinin məhv olmasına gətirib çıxara bilər və belə hallar baş verir. Dərman preparatlarının satışı ilə məşğul olan şəxslər də kursların təşkilini kənd təsərrüfatının inkişafı baxımından yüksək qiymətləndirirlər. Çox gözəl bir təklifdir. Dərman satan şəxslər kurslara dəvət olunmalıdır. Onlar hər vaxt, bir günləri çox çox təsadüfüdür ki, dərman preparatlarına, bax, mən öncədən bir axt demişdim, dərman preparatlarının ana maddələri, 100 dənə ana maddəsi varsa dərman preparatlarının, 1000 dənə dərman ticari ad altında dərman satılır. Mütləq bu dərman satan mağazaların satıcılarına seminarlar təşkil olunsa, kənd təsərrüfatı tərəfindən
O seminarlarda müəyyən qədər o insanlar görsən qidalana bilər, onlar məsləhət ala bilərlər, onlara tövsiyə verilə bilər. Hazırda kimyəvi dərman preparatlarının satışına nəzarəti Qida Təhlükəsizliyi Agentliyi həyata keçirir. Agentliyin tabeliyindəki Qida Təhlükəsizliyi İnstitutundan da bildirilir ki, dərman preparatlarının satışı və istifadəsi zamanı ilk növbədə qaydalara düzgün əməl edilməlidir. Biçim azası vasitələri alarkən onların üzərində yazıları diqqətli oxumalıdır, onun təyinatına baxmalıdır, eyni zamanda təsirici maddəyə və tətbiq normaları ilə tanış olmalıdır və tətbiq edilərkən də bu qaydalara riayət etməlidir. Biçim azası vasitələrinin mütləq qaydada ölkə ərazisində qeydiyyatda olmasına diqqət verilməlidir. Azərbaycan Respublikasında ölkə ərazisində qeydiyyatda olmayan, vaxtı keçmiş, istifadəsi qadağan olunmuş və yaxud məhdudlaşdırılmış preparatların istifadəsinə yol verilmir. O ki, qaldı dərman preparatlarının satışı ilə məşğul olan şəxslər üçün təlimlərin təşkilinə, agentlikdən gələcəkdə belə təlimlərin təşkil olunmasının nəzərdə tutulduğu bildirildi. Məsələyə tezliklə reaksiya veriləcəyinə ümid edirik. Necə ki, qazla bağlı işıqlandırdığımız problemlərə dərhal reaksiya verilir. Ötən gün Yevlaxın Aran 1 qəsəbəsinin qaz problemi haqqında sujet təqdim etmişdik. Azərqaz İstehsalat Birliyinin direktoru Ruslan Əliyev şəxsi sosial media hesabında əraziyə küçə xəttinin çəkilməsi ilə bağlı layihə işlərinə dərhal başlanacağını bildirib. Dəyərli Yevlax rayonunun Aran 1 qəsəbəsinin sakinləri, əminik ki, siz bir qədər də səbirlə gözləsəniz, sözü gedən məsələ müsbət həllini tapacaq və sizin mavi yanacaq həsrətinizə son qoyulacaq. Problem verilişinin 5 may tarixində efirə gedən buraxılışında Yevlax rayonunun Aran 1 qəsəbəsinin sakinlərinin qaz problemi ilə bağlı süjetini məhz bu cümlələrlə bitirmişdik. Demək, həqiqətən sil qürəkdən istənilən arzu mütləq həyata keçər. Qəsəbə sakinlərinə illərdir əziyyət verən bu məsələnin tezliklə həll olunacağını isə heç biz də gözləmirdik. Belə ki, süjetimiz efirə getdikdən sonra Azərqaz İstehsalat Birliyinin direktoru Ruslan Əliyev şəxsi sosial media hesabında bu məsələyə münasibətini bildirdi və elə səhəri gün əraziyə küçə xəttinin çəkilməsi ilə bağlı layihə işlərinə dərhal başlanacağına söz verdi. Bugün, yəni mayın 6-sı Azərqaz İstehsalat Birliyinin Tərtər Regional Qaz İstismar İdarəsinin əməkdaşları ərazidə olublar. Yevlax rayonunun Aran 1 qəsəbəsində genişlənmiş ərazi ki var, orada hardasa 10-a yaxın fərdi yaşayış evi tikilib. Qaz təchizatı ilə bağlı bugün bizim Tərtər Regional Qaz İstismar İdarəsinin əməkdaşları ərazidə olublar. İlkin olaraq baxış keçirilib, sakinlərlə söhbətləşiblər, layihə işləri ilə bağlı müəyyən bir araşdırmalar aparıblar və buna biz dərhal reaksiya verməklə bir daha göstərdik ki, vətəndaşın deməli, məmnunluğu üçün görüləsi işlərə vaxt itirmədən əməl etmək lazımdır. Ona görə də baş direktorumuzun tapşırığı ilə əməkdaşlarımız ərazidə olublar. Söhbətləşmə olub, hərə öz evinin yerləşdiyi yer barədə məlumat verib, istiqamətlər müəyyənləşdirilib. İnanırıq ki, çox yaxın vaxtlarda da küçə xəttinin çəkilməsi təmin olunacaq. Belə, dəyərli tamaşaçılarımız, siz də bizimlə probleminizi bölüşün ki, onların aidiyyəti qurumlara çatdırılmasında və həll olunmasında sizə yardımcı olaq. Kaş ki, bütün işıqlandırdığımız problemlər belə sürətlə həllini tapsın. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimiz olan 055 510 210 0202 nömrəsinə göndərə bilərsiniz. Hələlik!